opera ifaçısı Oya Ergün jurnalistlerle görüşüb. O sevgili mahnısına çektirdiği klipinə və 8 Mart Beynəlxalq Qadınlar Gününə verəcəyi konsert üçün mətbuat konferansı keçirib. Mərasimi giriş sözü ilə açan opera ifaçısı klipi və konserti haqqında danışıb. Stat: Rəşid Behbudov mənim üçün önəmli sənətkardır. Ona görə də onun repertuarına müraciət edərək sevgili mahnısına ekran işi verdirdim. Klipi Fərhad Əli çəkib. Konsert haqqında da deyim ki, burada heç bir gəlir əldə etmək fikrim yoxdur. Konsertdə biletlər dəvətnaməli olacaq. Mənimlə həmin günü müğənni Rəşad İlyasov 2 mahnı səsləndirəcək. Ümid edirəm ki, tamaşaçılarımız bu konsertdən olduqca razı qalacaqlar. Statın sonu. Qeyd edək ki, Oya Ergün mətbuat konfransında media mənsublarının suallarını da cavablandırıb. Ceyran Əsgərqızı, İsa Məmmədov, Səs TV.